Azərbaycanlı idmançı Elgün Xanoğlanlı Tunisdə təşkil edilən beynəlxalq yarışda qələbə qazanıb. Amerika Birləşmiş Ştatlarında yaşasa da, daim Azərbaycan təmsilçisi kimi turnirlərə qatılan Elgün dünya çempionu adına yiyələnib. Reportajın əldə etdiyi məlumata görə, 60 kilogram çəkidə çıxış edən həmyerlimiz Hammamet şəhərindəki Budo döyüş sənəti üzrə turnirdə Tunisli Elouzi Sabeuri-dən üstün olaraq fəxri mükafatın sahibi olub. Bu, Elgünün peşəkar ringdə 5-ci böyük qələbəsidir. O, zəfərini Azərbaycan bayrağı ilə qeyd edib. Qeyd edək ki, sözü gedən turnirdə 45 ölkədən 100-dən artıq idmançı qüvvəsini sınayıb. Azərbaycan Budo Döyüş Növləri Federasiyası yarışda 10 döyüşçü ilə təmsil olunub. Komandamız mübarizəni 4-ü qızıl, 2-si gümüş və 1-i bürünc olmaqla 7 medalla tamamlayıb.